Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılar, xoş gördük sizi. Həmişə olduğu kimi yenə də Etibar Edin verilişi sizin efirlərinizin qonağıdır. Mən istəyərdim ki, hamınıza deyəm ki, xoş gördük sizi istəkli tamaşaçılar. Və bugün artıq bir neçə fasilələrdən, bir qədər fasilədən sonra Etibar Edin verilişi gözümüz aydın olsun. Sizin də, mənim də ki, verilişimiz efirə çıxdı. Çünki Facebook səhifələrində mənə etdiyiniz zənglər və Facebook səhifələrində yazdığınız mesajlara, məktublara baxırdım. Həmişə soruşurduz ki, İlham müəllim, nə vaxt başlayacaq sizin veriliş? Və axır ki, bizim verilişimiz başladı. Bax, görürsünüz, bu gözəl dekorasiyayla bir yerdə. Yenə də biz psixologiya elminə xidmət edirik və Azərbaycanda demək olar ki, Space TV kanalı doğrudan da psixologiya elminə geniş yer verir və bugün də çox maraqlı, biri-birindən gözəl verilişimiz olacaq və xaric edirəm ki, gəlin, belə eləyək, kanalı dəyişməyin, yalnız və yalnız bizə etibar edin. Necə ki, biz sizə etibar edirik. Çünki gəlin bu günləri şoudan, musiqidən, bir balaca başqa-başqa əyləncələrdən biraz uzaq olaq. Oturaq, həm dərd olaq. Həm fikir olaq, biri-birimizin daxili aləminə səyahət edək. Axı, bugün bizim hamımızın mənəvi dayağa ehtiyacı var. Bugün qonşular yadlaşıb, qohumlar yadlaşıb, ancaq bugünləri psixologlarımız biri-birimizə dəstək olur. Odur ki, ürəyinizi məhz psixologlara açın. Sizin ən dostunuz, sirdaşınız elə psixologdur. Sizə düzgün yol göstərən, sizin mənəviyyatınıza köməklik edən, bütün insanlarda bir də görürsən, hər bir insan özünə yer tapa bilmir. Nə idim, necə idim deyirlər. Axı, biz varıq. Odur ki, ürəyinizi bizə açın. Mən telefon nömrəmi bizim bura canlı verilişə zəng etmək istəyənlərə bir daha telefon nömrəmizi təkrar eləmək istəyirəm ki, siz efirdə görürsünüz. 012, yəni ev telefonu ilə yığırsınız. 538-08-63. Bir daha təkrar eləyirəm. 538-08-63 nömrəli telefonumuz aktivdir. Bu dəqiqə yığıb zəng vura bilərsiniz və ürəyinizi bizə aça bilərsiniz. Ümumiyyətlə, psixoloji yardıma ehtiyacı olanlar, bugün depresiya düşən insanlar, stresə düşən insanlar, bugün siz heç nədən qorxmayın. Həyat çox qəribədir. Həyat insanları enişə, yoxuşa, biraz bərkə, boşa salır. Amma qorxmayın, ayaq üstə durmağa çalışın. İnanın ki, yıxılmayacaqsınız. Sadəcə psixoloji gərginliyi aradan qaldırın. Və onun üçün də məhz psixoloji xidmətə ehtiyacı olanlar 012-409-0929 012-409-0929 nömrəli telefon aktivdir. Zəng vura bilərsiniz. 050-499-9939 nömrəli telefona zəng vura bilərsiniz. 070-294-9939 nömrəli telefonlar aktivdir və hamınız zəng vurub, necə deyim, müraciət edə bilərsiniz. Mən istəyirəm ki, qonağımı sizə təqdim edim. Bizim bugünkü qonağımız doğrudan da insanlara bugün yardım eləyən, mən sizə deyərdim ki, bugün əsas mövzumuz kəkələmə ilə bağlıdır. Yəni, çox insanlar bugün qorxurlar ki, kəkələmək qorxulu bir problemdir, dəhşətdir. Xeyr, baxırsan, 50 yaşında bir kişi kəkələyə danışır. İnanın ki, bu xəstəlik deyil, bu adi bir haldır, normal bir haldır. Əgər o insanla məşq olunarsa, o insana düzgün istiqamət verilərsə, düzgün nəfəs alma problemləri aradan qaldırılarsa, o kəkələmə problemi aradan qalxacaq. Odur ki, siz bizə etibar edin və bugünkü kəkələmə üzrə mütəxəssis psixoloq Bahar Mustafayevanı verilişimizə dəvət edək və o mövzu ilə sizi dərindən tanış edək. Buyurun, Bahar xanım. Xoş gəlmişsiniz. Buyurun, əyləşin. Əyləşin, xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buradan bizi izləyənlərindən axşamın xeyir olsun. Salamlıram onların hamısını. Çox sağ olun, mənim bu verilişə dəvət elədiyiz üçün. Minnətdarıq, Bahar xanım. Yəqin ki, siz bildiniz də, biz kəkələmək üzrədir bizim mövzumuz. Amma deyə bilərim ki, əziz tamaşaçılarımız, biz kəkələməkdən danışırıq.
Ama siz her bir mövzuya göre zeyn vurup bize müraciət edə bilərsiniz. Bahar xanım, gəlin belə eləyə. Kəkələmə neyindən başlayır? Biz çünki sujetimiz var, onu da göstərəcəyik. Kəkələmə necə olur? Çünki kəkələmə özü də psixologiyanın bir növüdür. Yəni insanın o beynin, beynaltı şuuru tənzimlənməlidir ki, insanlar o vərdişlərindən biraz əl çəksin. Bir qısaca məlumat verək və sujetimizə baxaq. Ümumiyyətlə, kəkələmə nitqin ritminin, axıcılığının, sürətinin pozulmasıdır. Kəkələmə 2 yaşından 6 yaş arasında meydana gəlir. Ən başlanğıcı yaşı isə 5 yaşdır. Kəkələmə ibtidai sinif başlayanda uşaqlar bu dövrdə də başlaya bilər. Ən az isə yeniyetməliyə keçid dövründə. Yəni, bu az təsadüf olunur, başlayır. Ən çox da oğlanlarda özünü göstərir. Yəni, bir nəfər qızda varsa... Nə üçün oğlanlarda? Çünki oğlanlar hiss elədikləri ilk gərginliyi nitq aparatının üzərinə götürürlər və nitq aparatı öz fəaliyyətini pozur. Kəkələmənin yaranması səbəbindən əsas odur ki, sinir sistemi normal fəaliyyət göstərməsə, nitq fəaliyyəti də normal fəaliyyət göstərməz. Yəni, nitq fəaliyyəti normal formalaşmaz, inkişaf eləməz. Sinir sistemi nə qədər gərgin olsa, nitq də bir o qədər gərginləşəcək. Ümumiyyətlə, artikulasiya və səs tələfisi aparatı 4 yaşına qədər formalaşır. Və bu, məktəbə qədər yaş dövründə təsadüf edir. Məktəbə qədər yaş dövründə uşağı bütün psixi və fiziki zədələnmələrdən qorumaq lazımdır. Adi bir ailə daxili münaqişələr, uşağın nəyə görəsə, haradasa qorxması. Onda belə eləyək, Bahar xanım. Gəlin, bizim iki sujetimiz var. Əziz tamaşaçılarımız, diqqət, diqqət, diqqət. Ayıq olun. Çünki çox insanlar bugün özlərində dərd eləyirlər. Onun evladı niyə kəkələyir? Onun həyat yoldaşı niyə kəkələyir? Onun oğlu niyə kəkələyir? Bax, gəlin belə eləyək. Gəlin bu qüsuru əl-ələ verək, aradan qaldıraq və şükürlər olsun ki, bu günləri İlham Mədd Tibb Mərkəzində və bunun mütəxəssisləri var, onu aradan qaldırmağa qadirdilər. Gəlin sujetimizə baxaq, ondan sonra söhbətimizin davam edir. Sujetə baxaq, xaiş edirəm. Sənin adın nədir? İnci. İnci, bugün sənin neçəci günündür? Birinci. Aferin. İnci, nağıl bilirsən? Hə. Hansı nağılı? Qırmızı parası. Tanış da mənə. Ucadan danış. Hə? Biraz ucadan danış. Dəvuşqa. O ayında məşədə anası onu çağırdı. Kırasını zavuşqa. Hə, nə? Bir yaxınmış bir yedi varmış. Bir qoyun varmış. Onun çoxlu cülləri varmış. Bir gün canavar istəyir ki, gəlib onu cüllərin yesin. Gəldi asasda yedi hamısının cülləri. Yedim. Qoyun səhər aldım. Çıxdı bayraq gördü ki, çiçəklər yoxdur. Hanı? Cülür canavar yer. Getdi. Deşqanın ağzı gülləri də bitti. Sənin adın nədir? Elvin. Neçə yaşın var Elvin? 7. Məktəbə gedirsən Elvin? Yox. Ailədə neçə nəfərsiz? Neçə? 3. Kimlər var ailənizdə?
Matematik, afiksatik. Onlar sənin qardaşlarındır? Ha, qardaşlarım. A hərfi ilə başlayan bir söz demə. Ayı. Alma. Aferin. Araba. Sənin adın nədir? Mənim adım Elvin. Elvin, bugün sənin neçənci günündür? Bugün mənim 27-ci günümdür. Neçə yaşın var Elvin? Mənim yaşım 7. Ailədə neçə nəfərsiz? 4. Say adlarını. Baba Elvin, Elmir bir də Gülər. Gülər sənin nəyindir? Anam. Elvin, biz harada yaşayırıq? Biz Azərbaycanda. Əziz tamaşaçılarımız, bax, öz gözlərinizlə gördünüz ki, yəni məşğul olunanda uşaqlar necə idi, amma indi müalicədən sonra, məşğul olduqdan sonra necə olur? Bax, odur ki, mütləq siz evladlarınızın qüsurlarının üstündən keçməyin. Çünki böyüdükcə qüsur artıq böyüyür. Onu uşaq vaxtı daha da yaxşı olur. Amma hər yaşda ola bilər. 50 yaşında da, 40 yaşında da, 60 yaşında da, 30 yaşında da fərqi yoxdur. Yetər ki, siz etibar edin əsas mütəxəssislərə və onun üçün də 012 ilə 409-05-29 nömrəli telefona zəng vura bilərsiniz və 050-499-99-39 nömrəli telefonlara zəng vurub özünüz müraciət edə bilərsiniz. Mənə deyirlər ki, qısa bir vaxtda zənglərimiz həddindən artıq çoxdur. Mən bilirəm ki, artıq rejissorumuz bizə deyir ki, zənglərin həddi hüdudu yoxdur və zənglərə cavab vermək qeyri-mümkün. Amma yenə də nə qədər olsa biz zəngimizi qəbul edək. Alo deyək, alo. Alo. Bəli. Salam İlham Bey. Salam xanım. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Qonağınıza salam deyirəm. Çox sağ olun. Çox sağ olun. Buyurun. İlham Bey, mən sizinlə danışmaq istəyirəm. Buyurun. Zəhmət olmasa, efirdən sonra mən sizinlə əlaqə saxlaya bilərəm. Özüm haqda danışmaq istəyirəm. Buyurun xanım, 050-499-99-39 nömrəli telefonuna zəng vura bilərsiniz və nə probleminiz varsa həll edə bilərik. Aha. Əgər probleminiz varsa, indi deyin, görək nə problemdir də? Məndə belədir ki, mən özümə çox baxanan insanam. Aha. Bir də mən tünlü olan yerdə, insan çox olan yerdə öv mənə hiss həyazan gəlir də. Siz də bilirsiniz necə olursunuz xanım. Yəni, adam çox olan vaxtı, ondan sonra toy düyündə, baxırsınız ki, adamların, cəmiyyətin çox sıxlıq vaxtı, siz özünüz özdə həyəcanlanırsınız. Elə bilirsiniz ki, elə kimlərsə sizə baxırlar. Və o vaxtı sıxılırsınız, sıxılan vaxtı da sizin təziqiniz ya inir, ya da qalxır. Ürəyinizdə çırpınma olur, boğulma olur, sıxılırsınız və tez özünüz öz evinizə qaçmaq istəyirsiniz ki, rahatlanım. Elə olur sizdə? Tam yerdə qala bilmirəm. Metroda mənə elə bir ki, qorxu hissi gəlir. Elə biləm bu dəqiqə ürəyim dayanır, bab elə. Elə bir hissə keçirəm. Bir də sizinlə çox vacib danışmaq istəyirəm. Xayt elə mümkünsə. Aha. Oldu xanım, çox sağ olun. 050-499-99-39 nömrəli telefona zəng vura bilərsiniz. Bahar xanım, bu xanımda özünə fobiyadır. Sosial fobiya var. Sosial fobiya da deyirlər buna. Yəni ki, elə olur metro. Eyni zamanda həyəcan pozğuntuluğu. Həyəcan pozğuntuluğu da var. Metroda, liftdə, məsəl üçün insanların sıxlığı olan yerdə bu insan öz-özünə gələ bilmir. Və onun üçün də onlar qaçırlar, cəmiyyətdən uzaqlaşırlar. Bu da çox problemdir ki, cəmiyyətdən qaçan insan özünə qapanır həməşə. Bax, bunun qarşısını necə almaq olar sizcə? Bir ani, bir az. Çünki zənglərimiz həddindən artıq çoxdur. Az-azıq məlumat verək xanıma. Ümumiyyətlə, sosial fobiya deyəndə biz onu nəzərdə tuturuq ki, insanlar çox insanların əhatəsində çıxmaq istəmirlər bu insanlar. Bu insanlar o dəqiq üzləri qızarır, tərləmə olur, onlarda əzərə gərginliyi olur falan. Yəni, belə hisslər keçirirlər. Sosial fobiyadan yayılmaq üçün ilk növbədə onlara psixiatrın da köməyi lazımdır. Yəni, dərman terapiyasıdır. Çünki beyində serotonin adlı maddə var. Bu maddənin azalması ilə bağlı yaranır bu fobiyalar. Olub ki, nə vaxtsa ola bilər ki, bu insan
kimisə qarşısında çıxış eləyəndə, fikrini ifadə eləyəndə nəsə səhifə yol verib, buna gülüblər və bundan yarana bilər bu. Amma mən deyərdim ki, Bahar xanım, əsas odur ki, birinci psixologa müraciət olunmalıdır. Əlbəttə, psixoterapiya lazımdır. Onu müalicə etməlidir və onu psixoterapiya vasitələri ilə, ondan sonra söhbətlərlə əgər bu aradan qaldırılmasa, artıq psixoterapevt də ona müalicə yaza bilər. Hələ, üzr istəyirəm, hələ biz mövzuya uyğun olaraq bizə zəngimiz var kəkələməklə bağlı. Xahiş edəm, ona cavab verək. Çünki zənglərimiz həddindən artıq çoxdur. Onun üçün də bunu biz hamısına cavab verməliyik. Alo. Bəli. Bəli. Mənim sualım həkimədir. Buyurun. Mənim uşağımda elə bir kəkələmə var. Neçə yaşı var uşağın? 4 yaşı var uşağın. Oğlandı mı? Oğlandı, bəli, oğlandı. Buyurun, xanım. Siz nə narahat edin? 10 itkində qüsur necə özünü göstərir? O, belə elə bir 2 yaşında başları danışmağa sözü uzatır bir az. Elə bir ki, sözün deyə bilmir, bir sözü təmiz deyə bilmir. Xanım, ümumiyyətlə, öz fikrin ifadə edə bilirmi uşaq? Yox, tam da eləmir də, belə uzatır sözü. Neçə yaşı var? 4 yaşı var. 4 yaşı var. Bəs onun əqli inkişafı necədir? Normaldır. Normaldır. Deməli, bunda ancaq qüsur var. Bəli, o kəkələmə dilində eləmir. Aha, o uşaq qorxu eləyibmi ümumiyyətlə, nədənsə? Nə bilim, yox, qorxusu yoxdur. Bəs aparmışsınız, müalicə elətdirmişsiniz? Bəli, aparmışam, həkim deyib 6 yaşına kimi normaldır, amma görürəm ki, vardır onda danışmada. Kələ daxili təzik varmı, xanım? Təzik yox, yox, olmayıbdır. Doğuş travması? Travma, onu deyə bilmərəm. Xanım, neçə yaşında başladı dil açmağa uşaq? 2 yaşında? 2 yaşında başlayıb danışmağa. Sərbəst, səlis deyirdi mi sözləri, cümlələri sərbəst qururdu mu? Sözü cümləni təmiz qurmur da, elə uzatır mən. İndi uzatmalar neçə yaşında özünü göstərməyə başladı? 2 yaşında dil başladı danışmağa, danışığı gec olub. Gec başlayıb danışmağa. Bəli, bəli, gec başlayıb. İndi mən sizə onu izah eləyəcəm səbəbini. Ümumiyyətlə, uşaqlarda düşüncə sürəti olur, ancaq onların söz xəzinəsində öz duyğularını, hisslərini ifadə eləmək üçün yetərincə qədər söz yoxdur. Çünki lüğət ehtiyatı hələ inkişaf eləməyib. Bu uşaqlar bütün günü, ola bilsin, televizora çox baxırmı sizin uşağınız? Bəli, bəli, baxır. Bütün günü televizorun qabağında olur, öz yaşına uyğun olmayan çoxlu məlumatlar var. Bunlar öz məlumatlarını, öz fikirlərini çatdırmaq istəyirlər. Ancaq eyni sürətlə də sözlər tapmağa çətinlik çəkirlər. Buna görə də sözləri uzatmaq, təkrarlamaq, eyni zamanda tutulmaq bu normal bir şeydir onların itkində. Bu da bir dəfə, iki dəfə təkrarlandıqca pis vərdişi çevirilir. Kəkələmə nədir? Kəkələmə pis vərdişdir. Nitqə yarınan pis vərdişdir. Ona görə də onda başlayıb bunlar davamlı surətdə özünü göstərməyə. Bahar xanım, özür istəyirəm, vaxtında üstünə düşüb və onu tez bir zamanda öz yolunda qoymaq olarmı? Əlbəttə ki. Yəni, bu xanım dərmansız. Məsələn, müalicə oluna bilər. Bilirsinizmi, nevropatologlara müraciət, ilk müraciət elədikləri həkimlərdir. Həkimlərə müraciət eləyəndə sadəcə sakitləşdiricilər təyin edir. Bir dəqiqə üzr istəyirəm, bu xanıma sualınız var. Xeyr, yoxdur sualım. Bizim də sizə sualımız yoxdur, amma bizim ona deyil. Mən bir dənə sualım doğru deyim ki, yəni bu uşaq nədir olacaq, düzələrmi? Xanım, əgər sizə biz deyirik ki, mütəxəssislərimiz var, mütəxəssislərimiz var, zəyvurun, gəlin, evladınızı gətirin və görəcəksiniz 15 günün içərisində sizin evladınızda heç bir qüsur qalmayıb. İndi doktorla, bu doktorla əlaqəli mən danışa biləcəm. Bəli, 050-499-99 nömrəli telefonlara zəng vurub danışa bilərsiniz. Çox sağ olun zənginiz üçün, minnətdarıq sizə. Sağ olun. 050-499-99 nömrəli telefonuna zəng vura bilərsiniz. İndi deyin görək, çünki zənglər həddindən artıb çoxdur, hər adamdan bir çox danışa bilmirik. Qısa konkret danışaq ki, sonra özümüz öz aramızda bunu həll edə bilər. Məncə zəngimiz var, çünki zənglərimiz həddindən artıb çoxdur, onun üçün də zənglərimizi qoşaq ki, tez-tez tamaşaçılarımızın müraciətinə cavab verir. Alo deyək, alo. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun, xanım. İlham bəlim, mənim sağım sizədir. Buyurun. İlham bəlim, mən ünsiyyətdə tez girən adamam, hər kəslə də, məndə problem deyil o barədə. Aha. Qızımın 14 yaşı var. Allah saxlasın. Çox sağ olun, sizinkilərlə bəhəm. Amma mən öz qızımdan ünsiyyətə girə bilmirəm heç cürə. Yəni ki, elə də uşaq deyil də, yəni ki,
başa düşen, mən dərk edən uşaqdan, amma mən öz sözlərimi ona deyə bilmirəm. Bəlkə deyə bilirsiniz, o sizi başa düşmür, o girmir sizdən ünsiyyətə. Yox, deyə bilmirəm, yox. Elə o açıq deyiləm ondan. Bütün qohum-əqrabada olan gənc qızlar, hamısı mənim, mənlə ünsiyyətdən, analarından deyəcəklər sözü mənlə deyirlər. Amma mən öz uşağımla ünsiyyətə girə bilmirəm, bu məni çox narahat edir. Başa düşdüm. Başqa sualınız var mı, xanım? Xeyr, elə bunlar. Sizin neçə evladınız var? 3 evladım var, 2 oğlandı, oğlanlar. Allah saxlasın. Çox sağ olun. Həyat yoldaşınız var? Bəli, bəli, çox gözəl ailəmiz var. Allah saxlasın. Siz açıq etiraf edin ki, siz əsas oğlana meyillisiniz, öz oğlunuza meyillisiniz. Oğlanlarım böyükdür, ola bilər onlar 23-22 yaşları var onların, qızımın 14 yaşı var. Ay, sağ olun. Bəlkə də var elə bir şey. Elə bir şey yox. Siz oğlanlara daha meyillisiniz. Bizim azərbaycanlıların bu xüsusiyyətidir ki, birinci oğlanlara meyillini göstərirlər ki, hə, oğul mənim tabutumu qaldırandı. Oğul mənim evimin işığıdır. Oğul mənim, nə bilim, yaraşığıdır. Amma o oğul üçün gəlin gətirəndən sonra o həmən qaynananın qaynatanızın meyidi ortalıqda qalır. Amma deyirlər ki, ah, kaş qızım olaydı, heç olmasa bir ayaqlarımı yiyirdi, bir istəkən çay qalır. Nə qədər yaxşı gəlin olursa olsun, Allah xoşbəxt eləsin, var elə gəlinlər ki, valideynlərə də, necə deyim, qaynanıya, qaynatıya gəlinlik eləyən gəlinlərimiz də var. Amma bu azdır. Amma bizim bu milli adətimizdə, ənənəmizdə ancaq biz yapışmışıq oğuldan, oğlu başımıza tac eləyirik, oğul da bizim bir kəndiri salır boğazımıza sürüyür. Bax, onun üçün də, onun üçün də. İrəm, bağışdınızı, buyurun, buyurun. Nənəsinlə daha çox açıqdır, nəinki mənlə. Nənəsi ilə. Nənəsi bizlə yaşayır, çox hörmətliyim biz bir-birimizə qalır. Aysaq, o deməli nənəsi sizdən çox ona qayğı göstərir. Çünki siz ana, yeganə insan anadır ki, öz qızı ilə həm rəfiq olmalıdır, həm də ana balı olmalıdır. Mən anamla elə olmuşam. Bəs anı ilə elə olmuşsunuzsa, qızınızla niyə ola bilmirsiniz? Deməli, haradasa özünüzdə səhv axtarın. Deməli, siz özünüzü doğrultmamışsınız qızınıza qarşı. Siz analıq hisslərinizi ona həm rəfiqə hissləri yaşatmalısınız, həm analıq hissləri yaşatmalısınız. Çox istəyirəm, amma istəyirsiniz, xanım. Biri var ki, məsələn, bir adam var ki, bir adamdan sarı çox istəyir ona, böyük hörməti var. Amma onu ifadə eləyə bilmir. Bəli, bəli. Onu göstərə bilmir. Siz istəyirsiniz, amma onu göstərə bilmirsiniz ki, hə, ay qızım, mən səni çox istəyirəm. Elə etmək lazımdır ki, qız öz anasına öz sevdiyi haqqında danışsın. Bütün sirlərin öz anasına danışsın. Və belə bir, atalarda da belə bir şey var ki, deyir, qızını döyməyən dizini döyər. Bu, o döymək, o döyməkdən deyil ki, qızını götürüb şillələyəsən. Xeyr, qızına gözəl öyüd nəsiyyət verəsən. Qızına rəfiqə olasan. Qızına ailə necə olmalıdır, onları başa salmalısan. Deməli, siz səhvi özünüzdə axtarın. Sanki müqəddim eləyə bilmirəm. Sanki müqəddim eləyə bilmirəm. Ya qızınız da özünüzlə, psixoloq məsləhətinə ehtiyacınız var. Əgər siz doğrudan da qızınızla ayrı və sizlə ayrı, ayrıca söhbətlər olunarsa, mən deyirəm sizi bir mütəxəssis kimi günah sizdə olacaq. Çünki siz hamının balalarına məsləhət verməyə xoşlayırsınız. Hamı sizdən məsləhət alır. Amma özünüz öz evladınıza məsləhət verə bilmirsiniz. Bilirsiniz, sizə bir söz deyim. Bir də görürsən, bir gözəl bir həkimdir. Hamının ürəyin əməliyyat edir. Məsələn, ürək həkimin ürəyin əməliyyat edir. Amma bir də görürsən ki, onun əlində öz bacısının, öz qardaşının, öz doğmasının əməliyyat zamanı o adam rəhmətə gedir, dünyası dəyişir. Bu demək deyil, o həkim pis həkimdir. Sadəcə sizin öz qızınıza qarşı yanaşmağınız yanlışdır və qızınız oğlanlara qarşı mehribanı görür, mehribançılığı görür və onun üçün də sizin o qızınıza qarşı soyuqluğu qızınız özü hiss eləyir. Odur ki, qızınıza da, özünüzə də. Mənə deyir onu. Nədir? Deyir onu. Deyir? Bəli, deyir onları mənə. Və salam da. Mən də deyirəm də, çox sağ olun zənginizə görə. Çox sağ olun. Amma sizin qızınıza da, özünüzə də mütləq psixoloq məsləhəti lazımdır.
Zəngimiz var, zənglərimiz həddindən artıq çoxdur deyirlər. Çünki Bahar xanım bu günləri elə inanın ki ilk verilişimizdir, amma deyirlər ki yüzlərlə, minlərlə zənglərimiz var, amma təəssüflər olsun ki biz hamısını çatdıra bilmirik, amma neyinək ki tamaşaçılarımız var. Hər problemi məsəl üçün qoymuşuq kəkələməklə bağlı, amma hər bir mövzu bu da valideynlərə xidmətdir. Bunu da etmək lazımdır. Bahar xanım, ümumiyyətlə necə etmək lazımdır ki evlatlarda bu qüsurları aradan qaldıraq. Hansı qüsurlarını keçər əməlidir? Keçək, əlbəttə ki. Əvvəlcədən onu qeyd eləmək lazımdır ki, hər şeydən əvvəl kəkələyən insanlar və yaxud da ki, onların valideynləri dərk eləməlidirlər ki, yer üzərində sadəcə kəkələyən yalnız bunlar deyirlər. Və özünü ifadə eləyə bilməyən yüzlərcə, minlərcə, milyonlarca insan var. Və kəkələməni də normal bir şey kimi qəbul eləməlidir. Düzdür, ağır bir nitq qüsurudur. Ancaq bu normaldır. Bunu normal qəbul eləsələr, onu aradan qaldırmaq da çox asan olacaq. Onu yadınızda saxlayın ki, kəkələmə heç kimin alın yazısı deyil. Düzgün və axıcı danışmaq mümkündür. Yəni, kəkələmə xəstəlik deyil. Xeyr, bu sadəcə nitq qüsurudur və bu... Mən həmşə deyirəm ki, bunların kəkələyən nitq aparatlarındakı qüsur yox, bunların düşüncələri də kəkələyən. Çünki düşüncə kəkələməsi, bunların hamısında %100-ündə negativ düşüncə hakim olur. Müəyyən fikri ifadə eləməyə başlamazdan əvvəl düşünürlər ki, deyə biləcəyəmmi? Və həqiqətən də deyə bilmirlər. Başlarlar ilişməyə və özlərində tutulmaları, ilişmələri hiss eləyəndə bunlarda emosional gərginlik yaranır. Və bu gərginliklə bağlı bir az da ilişmələr artır. Artıq onlar başlayırlar, belə hallar təkrarlandıqca, çoxaldıqca, başlayırlar onlar ünsiyyətdən qaçmağa. Seçən deyil, seçilən olurlar, özlərinə qapanırlar, özlərini ətraf aləmdən təcrid edirlər. Və bu insanlarda, bayaq qeyd elədi xanım, bu insanların özlərində də sosial fobiyalar yaranır. Çünki ünsiyyətə girməkdən qaçırlar. Niyə? Nitqlərindəki qüsuru anladıqları anda qarşıdakı insan həmsöhbətləri onların artıq nə deyəcəyinə yox, necə deyəcəyinə diqqət eləyəcəklər. Bu da onları biraz da özgüvənini salır aşağı. Bunu aradan qaldırmaq üçün ilk növbədə onların özgüvənlərini artırmaq lazımdır. Və eyni zamanda kəkələyənlərin hamısı, nəfəslərindən hamısı deməyək, çox faizi nəfəslərindən doğru istifadə eləmir. Yəni, düzgün nəfəs almırlar. Düzgün nəfəs almırlar və nəfəslərindən də doğru istifadə eləmirlər. Aha, onu da belə eləyək. Gəlin, bir telefon bağlantısı qəbul eləyək, ondan sonra söhbətimizi davam edərik. Olar mı? Olar. Alo. Alo. Bəli. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun, xanım. Bizim qızın 8 yaşı var. Aha. 2 ildir ki, kəkələməsi var. Aha. Müalicə alırıq, ancaq köməyi yoxdur. Malicə deyəndə neyinə? Dərmanla malicə alırsınız? Hə, dərmanla. Aha, buyurun. Xanım, mən sizə deyim mi? Nə qədər dərman terapiyası olsa da, bunun nitqinin üzərində məşq olmasa, bu keçib getməyəcək. Dərmanları qəbul edəcəksiniz. Həmin dərmanı qəbul edən prosesdə sinir sistemi rahatlaşacaq. Həmin müddətdə kəkələmə qismən aradan qalxacaq. Qismən. Ancaq yenə də bu dərmanların effekti keçdikdən sonra yenə həminki hal və ondan da daha ağır vəziyyətə gəlib çıxacaq. Buna görə də ilk növbədə psixoterapiya lazımdır onlara. Onların nitqini məşq elətdirmək lazımdır. Kəkələmə ilk növbədə mən qeyd elədim. Nitqin ritminin axıcılığının bozulmasıdır. Bu ritmi bərpa etməyi bacarmaq lazımdır. Üzr istəyirəm, bu xanımdan soruşaq ki, bunun qızında, əsasən sizin qızınızda nələrdə, hərflərdən mi, sözlərdən mi, hecalayır sözümü, yoxsa bir sözü bir neçə dəfə təkrar edir, necə? Yox, ən çox baba qaqa sözlərində, işlədəndə daha çox kəkələmə olur. Q, D, G, G, Q, bu samitlərlə başlayan sözlərdə çətinlik çəkir. Bəli, bəli. Deməli, necə? Qızınızın nitqində sürət varmı? Yəni, sürətli danışma arada olur. Nitqə sürət olanda... Üzr istəyirəm, bu xanıma sualınız varsa deyin, sualınız yoxdursa sağ olacaq xanımdan. Məktəbə başlayandan sonra kəkələmə hissi olundu onun nitqində? Yox, onun qolu qırıldı, qolu qırılandan sonra qorxudan ondan sonra onda kəkələmə mənə gəldi. Qorxudan yaranıb. Qorxudan yaranıb. Deməli, Bahar xanım, bu xanımın qızıyla əgər məşğul olunarsa, düzgün siz deyən kimi və keçib gedə bilər xanımdan, rahat olmayın, qorxusu yoxdur. Amma çox sağ olun zənginizə görə, diqqətiniz Bahar xanımda olsun, aydınlaşdıracaq yenə də. Buyurun. Son məlumatlarda həmişə qeyd olunur ki, kəkələmənin yaranması səbəbləri psixoloji faktorlardan qaynaqlanır. Düzdür, qorxu ilə, hər hansı bir psixoloji travma ilə kəkələmə
üzə çıxa bilər. Ancaq diqqət edin, mən deyirəm üzə çıxa bilər. Bu kökələmənin yaranmasının səbəbi qorxu deyil və yaxud da ki hansısa emosional gərginlik deyil. Kökələmənin həmin insanda kökələməyə meyillilik var ki, qorxu onu sadəcə üzə çıxartmaq üçün təkan verici bir amil rolunu oynayıb. Bəzən olur ki bizə müraciət edirlər. Valideyn gəlir deyir, uşağım itdən qorxdu həyətdə oynayanda və başladı kökələməyə. Şeydən qorxdu, itdən qorxdu, qaranlıqdan qorxdu. Necə uşaq oynurdular. 5-6 uşaq oynurdular. Hamısı kəkələdirmi? Yox. Sadəcə bizim uşağımız. Niyə? Həmin uşaqda kəkələməyə meyillilik var. O uşaq məktəbə deyir ki, qolu qırıldı və qorxdu. Deməli, bunda meyillilik olub. Nitqində sürət var. Nitqdə sürət varsa, bu sürətdə danışanda nəfəsindən doğru istifadə eləməyəcək. Boğulacaq, nəfəs almayacaq. Başlayacaq nəfəs almada danışmağa. Ona görə də sözlər təkanlarla çıxacaq. Bunun yaranması səbəbi budur. Nitqdəki sürət. Və qorxu da sadəcə təkan verib buna, kəkələmənin üzə çıxmasında şiddətlənməsinə. Şiddətlənməsinə, meyil. Deməli, əgər bunu şiddətlənmənin qabağını almaq olar, amma bu şərtlən ki, yəni ki, elə olur ki, Bahar xanım, gəlin açıq danışaq ki, yəni insanlar var ki, gedirlər, dərmanlar yazdırırlar, düzdür, biz bilirik, dərmanlar kömək edir. Amma ki, o dərman xəstəliyi, o xəstəlikləri tam sağaltmır. Elə bir o xəstəliyi bükürsən, qoyursan soyducunun buzdolabına və nə vaxtsa işıq sönərsə və tok olmazsa, elektrik cəryanı olmazsa və o buzdolabı əriyəcək və o xəstəliyi mütləq baş qaldıracaq. Və bunun üçün də əgər müalicə olunursa, mütləq müalicə ilə yanaşı kəkələmə mütəxəssisi, psixoloq işləməlidir uşaqlarına. Nəinki uşaqlarla, böyüklərlə işləməlidir. İndi gəlin belə eləyək. 4 yaşından 60 yaşına kimi mümkündür. Bu yaş məhdudiyyəti yoxdur. Bəli, məhdudiyyəti yoxdur. Yəni, bu onlarsa keçib gedəcək. Gəlin sujetimizə baxaq. Ondan sonra başqa problemləri olan insanlar həddindən artıq çoxdur. Zəngdə gözləyirlər. Əziz tamaşaçılarımız, gəlin sujetə baxaq. Sujetdən sonra çox vacib bir problemlərlə danışacaq inşallah. Mən 8-ci sinif qalıb 9-cu sinifdə oxuyacam. Böyük kişisən ki artıq. Tətil necə keçirdin? Tətilim yaxşı keçdi. Tətilim əsasən Bakı şəhərində də keçirdim. Biraz əsasən Bakı şəhərində keçirdim. Mən bura gələndə dayım gildə, xalam gildə qaldım. Mən burada gələndə buradan mən biraz yerlərə getdim. Mənim 26-cı günümdür. Ailədə neçə nəfərsiniz? Ailədə 4 nəfərik. Say görün, kimlər var? Atam, anam, qardaşım, bir də mən. Qardaşım məndən 3 il kiçikdir. Neçə sinifdə oxuyursan? Mən 9-cu sinifdə oxuyuram. Neçə yaşı var? 14 yaşım var. Sən nitqindəki irəliləməni hiss edirsən? Hə. Bəs valideynlərin necə? Onlardan danışırlar? Valideynlərim də hiss edirlər. Onlarla danışanda çox heç kəkələmirəm. Amma yad adam gördükdə, tezə-tezə gördükdə bir az kəkələmə kimi bir az həycan olur. Amma sonra o da keçib gedir. O həycanın olmaması üçün nə eləmək lazımdır? Nəfəs alaraq, uzadaraq danışmaq lazımdır. Rüfət, bugün sənin neçənci günündür? Bugün mənim birinci günümdür. Haradan gəlmişsən? Qubar rayonundan. Quba gözəldir. Bəli. Quba haqqında danışdı mənə. Qubanın təbiəti çox gözəldir. Havası təmizdir. Bu
Bugün benim 22. günümdür. Sen hansı rayondan gelmişsin? Ben Quba rayonu Alıcdigah kəndindən gelmişim. Məktəbi gedirsən Rüfət? Bəli. Neçə sinif oxuyursan? Mən 4. sinifdə oxuyuram. Neçə yaşın var? Mənim 9 yaşım var. Rüfət, ən yaxın dostun kimdir? Mənim ən yaxın dostum Zakirdir. Zakirlə vaxtınızı necə keçirirsiniz? Boş vaxtlarımız olanda oynayırıq, boş vaxtlarımız olmayanda isə dərs çalışırıq. Əziz tamaşaçılarımız, sujetimiz bitdi və siz gördünüz ki, doğrudan da bunlarla məşğul olduqdan sonra problemi aradan qaldırmaq olur. Və inanın ki, dərmansız, dəvasız aradan qaldırmaq olur. Odur ki, siz yalnız və yalnız bizə etibar edin. Zəngimiz, zənglərimiz həddindən artıq çoxdur. Hətta rejissorumuz deyir ki, Azərbaycanın hüdudlarından, kənardan da zənglərimiz gəlir. Amma neynəmək olar ki, bir xəttimiz var. Gələn verilişlərdə artıq iki xətt qoyacaq ki, iki telefon bağlantısı ilə danışaq. Onun üçün də alo deyək, telefon bağlantımız var, ona da cavab verək, ondan sonra söhbətimiz davam edəyərik. Alo. Alo. Bəli. Alo, axşamınız xeyir. Bəli, axşamınız xeyir olsun. Mənim sualım Bahar xanımadır. Buyurun, buyurun. Bahar xanım, mənim oğlumun 17 yaşı var. Allah saxlasın. Sağ olun, çox sağ olun. Xanım, indi məndə oğlumda da bu kəkələməyə aid sualım var sizə. Buyurun. Onda da uşaq vaxtından olub. Yəni... Belə ki, onu çox əsəbidir. Həddən artıq əsəbidir. Sözü elə bir danışanda bir də görürsən, yaxşı danışır normalda. Arada bir tutulur. Mən sizə müraciət eləmək üçün hara gəlməliyəm. Yəni ki, uşağı gətirmək ora. Ünvanı var deyərdiniz. Xanım, ünvanı prodüsterimiz deyər orada, amma onu deyərdik ki, siz baxdınız, yəni uşağınızda, dediniz neçə vaxtdan bəridir sizdir uşağınızda? Uşaq vaxtından olub, haradasa 4-5 yaşından. 4-5 yaşında, indi neçə yaşı var? İndi 17 yaşı var. 17 yaşı var, siz hara aparmışsınız uşağınızı müalicə elətdirmişsiniz? Mən psixoloq həkimə müraciət eləmişdim. Yox, xanım, bir dəqiqə, psixoloq həkim deyil. Həkim ayrıdır, psixoloq ayrıdır, psixiatr ayrıdır, psixoterapiv ayrıdır. Onda dedilər mənə ki, əsəblə əlaqədərdir. Aha. İndi mən sizə izah edeyim, xanım. Aha. Siz deyirsiniz ki, çox əsəbidir. Bəli. Və bunun agresiv davranışlar sərgiləməsi normal bir şeydir. Çünki o öz fikrini izah eləyə bilmir. Fikrini izah eləmək üçün çətinlik çəkir. Ona görə də bunda başlayır emosional gərginlik yaranmağa. Emosional cəhətdən nə qədər gərginləşirsə, kəkələməsi də bir o qədər artır. Və o başlayacaq ayağını yerə çırpmağa, əlini ayağının yanına vuracaq zərblə və yaxud da ki, öz fikrini ifadə eləyə bilmədiyi üçün. Yəni, insan daxili nitqini xarici nitqə çevirir. Burada bu keçid prosesində də iki çətinlik meydana çıxır. Birinci çətinlik ondan ibarətdir ki, insan fikri özü üçün aydınlaşdırmadan çalışır onu başqalarına izah eləməyə. Bu zaman nitq dolaşıq tərzdə cərəyən eləyir. Digər bir çətinlik ondan ibarətdir ki, fikir insanın özü üçün çox yaxşı aydındır və insan bu fikri ifadə eləmək üçün müvafiq sözləri, ifadələri tapmaqda çətinlik çəkir. Yəni, bu çətinliklə bağlı olaraq, yəni bu da öz fikrini ifadə eləyən prosesində, yəni daxili nitqini, xarici nitqə çevrilmə prosesində hiss eləyir ki, sözü deyə bilməyəcək, sözü deyə bilməyəcəyini hiss elədiyi üçün əvvəlcədən bunda belə bir düşüncə yaranır, deyə bilməyəcəm və başlayır deyə bilməməyə, kəkələmə artmağa, bundan sonra da bu əsəbləşəcək. Ya fikrini tamamlamayacaq, yarımçıq saxlayacaq. Ya yanındakı insanın üzünə baxacaq ki, o onun fikrini tamamlasın. Ya da bu fikri ifadə eləməyə hazır hiss eləyənə qədər özünü müxtəlif xoşa gəlməz üz ifadələrindən istifadə eləyəcək. Yəni göz qırpmalar olacaq, başın çiyinə əyilməsi falan. Hətta Bahar xanım, elə ola bilər ki, uşaq məsəl üçün elə uşaqlar var ki, özünü ifadə eləyə bilmədə başın divarı da vurur. Ayaqları yerə də vurur. Baxarsan, bir də bir sualım var. Elə bir dili onda qatdalanır.
Başa düşmədim xanım, sualınızı təkrar. O danışanda tələsir, həyəcanlanır. Onda da onun dilinə fikir verirəm. Elə bir dili qatdalanır ağzında. Dil əzələlərində gərginlik yaranıb. Niyə? Dil müəyyən səsləri ifadə eləyəndə müəyyən yerlərə toxunmalıdır. Bunda dil əzələlərində gərginlik olduğu üçün istənilən yerə toxunmur. Məsələn, D hərfini tələffüz eləyəndə üst dişin arxa tərəfinə toxunmalıdır dil. Bunda normal, çünki nitqin ritmi pozulub, dil başlayıb əzələlərdə gərginlik yaranmağa düzgün toxunmur istənilən yerə. Ona görə də dil ya ağzından çıxacaq, ya da ki, sağa və yaxud da ki, sol tərəfə eləcək. Oldu. Sualınız var mı xanıma? Xeyr, çox sağ olun xanım. Xanım, sağ olun. Verilişimizin axırda yerdə telefon nömrələri deyiləcək, əlaqə saxlaya bilərsiniz. Gəlin, belə eləyək də, Bahar xanım. Əsasən, birinci, biz uşaqların bəzilərində qorxu, təşviş olur nədən? Evdə, ailədə, valideynlər bir-birinə yola getməyəndə. Evdə qaynana gəlin problemləri olanda. Yəni, çox vaxtı qadın öz ərinə olan aqresiyanı, o kini, küdurəti uşaqdan çıxmaq istəyir. Mən nə qədər, məsəl üçün, mənim yanıma müraciət edənlər var ki, gəliblər, məsəl üçün, uşağı, ana öz uşağını döyür. Yəni, o döyür, başına vırır ki, atası sifət. Və yaxud da qaynanasını oxşayırsa, məsəl üçün, deyir, qaynanam sifət. Ay, balam, istər atası sifət olsun, istər qaynanan sifət olsun, istər kim sifət olsun. Ay, ana, bu uşağı sən dünyaya gətirmirsən. Sənin əgər öz həyat yoldaşınla problemin varsa, onu ikiniz, onu ikilikdə həll edin. Axı, bu uşaqlar sizə ərzə yazmayıblar ki, ay, ata, ay, ana, məni dünyaya gətir. Bu uşaqlar iki sevgidən yaranır. Yəni, sevgisiz də dünyaya gələn uşaqlar olur, amma əsasən iki sevgidən yaranırsa və sonradan ata-ana arasında münaqişələr gətirir bu uşaqları. Uşaqların psixologiyası pozulur, uşaqların nitqi pozulur, uşaqların, necə deyim, əsəbi pozulur. İnanın, öz evladların düşünən valideynlər heç vaxt evlərində söz-söhbətə yol verməzlər. Çünki evladlar nə qədər valideynlər arasında münaqişə görərsə, o evladlar qüsurlu olacaq. Zəngimiz var, gəlin zəngimizi qəbul edək, ondan sonra söhbətimizi davam edəyərik. Alo. Alo. Bəli. Axşamı xeyir, İlham əlim. Hər vaxtınız xeyir olsun, xanım. İlham əlim, mən sualım sizə də. Buyurun. Sağlıq dinarət edirəm. Buyurun, buyurun, xoşdur. İlham əlim, mən bir 6 il bundan qabaq çox pis depresiya, nervoz keçirdim. Aha. O nervozu müalicə eləyəndən sonra indi təzədən bir həftə, 10 gündür qrip xəstəliyi tutuldum. Ondan sonra yenə həminki vəziyyətə düşdüm. Aha. İndi bu saat mən bəzi dərmanlar qəbul eləyirəm. Aha. Getdim sahə həkiminə, sahə həkimi o dərmanlar məsləhət gördü. Aha. İndi onları qəbul edirəm bir haradasa 10 gündür. Aha. 10 gündür o dərmanlar məni keyləşdirir, başım elə bir, bir vedrə suyun içindədir beynim. Aha. Bax, elə bir yeridikcə pürcünün üstündə tullanıram, düşürəm. Aha. Bugün həmin o dərmanları saxlamışam, elə bilirdim dərmanlar eləyir. Ancaq bugün saxlamışam o dərmanları, eyni vəziyyət hələ də davam eləyir. Aha. İndi mən bilmirəm, bu nervozun əlamətləridir. Xanım, sizə bir söz deyim. Siz neçə müddət bundan qabaq müalicə olunmuşsunuz? Mən haradasa İlham müəllim, 7 il, 6 il bundan qabaq... Nə qədər müalicə, bir dəfə olmuşsunuz? Bir dəfə müalicə götürmüşəm. Aha, başa düşdüm. Xanım, üzr istəyirəm, sözü kəsirəm. Yəni, siz bilin, hamı bilsin ki, bunu bizə baxan həkimlər də bilir ki, bura bizdə, məsələn, psixoloji verilişdir, amma təbii ki, psixologiya, nerv, patoloq, bunlar hamısı bir-birindən sıx işləməlidir. Əgər belə olarsa, daha da effektiv müalicə ola bilər. Bilirəm, İlham müəllim, mən o gün çarə verilişində də sizə bağlanmaq istədim, bağlana bilmədim. Aha, indi sizə bir söz deyim də, xanım. Siz bir neçə müddət bundan qabaq müalicə olunmuşsunuz, amma arasından 7 il keçib. Əsəb, sinir xəstəlikləri bir dəfəyə müalicə olunmur. Bu aylarla, illərlə hətta davam olunur. Siz heç olmasa ildə bir, 6 aydan bir müalicə olunmalısınız. Və bu müalicə davam olunarsa və bir müddətdən sonra sağalır. Bir dəfə ilə ola bilməz. İndi nəsə sizdə o dərmanların tərkibində sizə reaksiya verən hansısa sizin... Çox xahiş edirəm, çox xahiş edirəm. Dərmanı desəm deyə bilərsiniz. Yox, yox, xanım, xanım, bura həkim verilişi deyil. Siz də bunun bizim Space kanalının gözəl çarə verilişi var. Fikrət müəllim də aparıcı. Zəng vurun ona deyin, o sizə
hamısını deyəcək inşallah. Olur, çox sağ olun. Mənə bir psixoloq kimi kömək edəyimi? Əlaqə saxlayarsınız. Bizim prodüserlərlə əlaqəmizi saxlayın. Nömrələrimizi deyərlər. Nə lazımdır sizə kömək edərik. Narahat olmayın. Sağ olun. Çox sağ olun. Sağ olun. Zəngimiz var deyəsən. Zəngimizi qoşaq. Zəng bağlanacaq. Bahar xanım, bilirsiniz, bayaq ondan danışdıq ki, yəni ailədə, yəni hər bir şey normal olmalıdır. Yəni bugün ailə quran qızlarımız, oğlanlarımız və dünyaya gətirdiyi evladlarının xatirinə hər bir şeydən keçməlidirlər. Axı biz valideynlik, bugün biz oğul, qız dünyaya gətirir. Bugün oğlun, qızın psixologiyası nə qədər sağlam olarsa, bax bu günləri gedən verilişlərin özü, məsələn qorxulu verilişlər və yaxud da elə proqramlar olur ki, məsələn orada nə bilim adam öldürmədən danışılır, nə bilim nədən danışılır, onda biz uşaqlarımızı qorumalıyıq. İnternetin bəzi proqramlarından uşaqlarımızı qorumalıyıq. İnanın, sizə bir sözüm, baxmalıyıq evlatlarımız kimlərlə oturub durur. Baxmalıyıq, ətraflarında onların kimlər var. Bunlar hamısı evladlarımızın psixologiyasına təsir edir. Alo. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. İlham müəllim, sizi narahat edən Respublikanın əməkdar artisti Şəbnəm Tapdıqovadır. Şəbnəm xanım. Necəsiz? Səsinizdən tanıdım mən ki, sizsiz. Allah sizə can sağlığı versin. Qonağı da salamlayıram, İlham müəllim. Çox sağ olun, Şəbnəm xanım. Çox sağ olun. Buyurun, Şəbnəm xanım. Mənim bir fikrim var, siz bugün çox gözəl mövzuya toxunmuşsunuz. Ümumiyyətlə, uşaqları balaca vaxtdan, deməli, psixikasına təsir eləmək olmaz. Uşaqları gərək sərbəst bıraxasan, uşaqları fikrini demək istəyəndə gərək şərait yaradasan, başından vurmayasan, psixoloji travma yaşatmayasan. Çox gözəl mövzu, onlar bizim gələcəyimizdirlər. Bir də mən fikir verirəm, bayaqdan sizə zənglər gəlir. Siz fikir verin, Azərbaycan dilində bir az doğru dürüst danışmaq lazımdır. İndi mənim danışığımla onları tutuşturun, görün nə qədər fərq var. Yəni ki, İlham müəllim, sənə qurban olum. Allah eləməsin. Bu, bizim dilimizdə son vaxtlar ç, bir də ş səsləri çox belə bir ədəb vəziyyətdə tələfiz olunur. Bəli, çox xahiş edirəm, bu barədə də bir məsələ qaldı. Çox sağ olun, Şəbnəm xanım. Öpürəm sizi, qonağınızda öpürəm, Bahar xanım, çox güzəl xanımdır. Sağ olun. Bağışlayın, vaxtınızdan aldım. Çox sağ olun, Şəbnəm xanım, çox sağ olun. Respublikamızın əməkdar artisti Şəbnəm Tapdıq, Azərbaycanın ilk günəşi, ondan sonra Azərbaycanın gözəl sənətkarı, sənətçisi və hörmətli şairimiz İlyas Tapdığın qızı. Allah ona can sağlığı versin. Allah Şəbnəm xanıma can sağlığı versin. Doğrudan da çox gözəl mövzuya toxundu. Bax, Şəbnəm xanımın danışığında gör, nə gözəl açıqlamalar var, nə gözəl danışıq tərzi var. O xanım mənim qonağım da olub. İnşallah bu yaxınlarda yenə də etirafa qonaq çağıracam Şəbnəm xanımı. Çox aktual bir problemə toxundu. Şəbnəm xanım, çox təşəkkür edirəm. Çox gözəl bir mövzuya toxundunuz. Elə bu neçə gün əvvəl də mənim yanıma bir müraciət edən valideynlər olmuşdu. Uşağı gətirmişdə. Demək, uşağın 3 yaş yarım yaşında da uşaq. Valideynlər əslində uşaq ana bətinə düşəndən başlayırlar uşaqla bağlı müxtəlif planlar qurmağa. Mən uşağımı belə yetişdirəcəm, belə dillər öyrənəcəm falan. Və uşaq anadan olandan da valideyn nəzərə almır ki, mənim uşağım bu yükü qaldırma qabiliyyəti varmı? Yoxsa yox. Və başlayan uşağı istədikləri kimi yönləndirməyə. Yəni, uşağın ola biləcəyi kimi yox. Valideyn uşağını necə eləmək istəyir? Sanki uşaq bir plastilindir, onu düzəldəcəklər. Gətiriblər uşağı, uşaq kəkəlir. Niyə? 3 yaş yarım uşaq, öz dilində danışa bilməyən bir uşaq, 3 dilin arasında qalır. Öz ailələrində danışırlar Azərbaycan dilində. Qoyurlar baxçaya rus bölməsinə. Uşaq baxçada rus dilində danışır, gəlir evdə Azərbaycan dilində danışır və eyni zamanda ingilis dilində öyrədirlər hələ bu uşağa. 3 yaş yarımında uşaq bilmir ki, hansı fikrini hansı dildə necə tələffüz edəsin? Sözünüzə qüvvət, üzr istəyirəm, çox üzr istəyirəm, sözünüzü balla kəsim. Çox bu yaxınlarda da mənə də müraciət ediblər. Yəni, o ailədə Azərbaycan dilində danışırlar. Amma uşağı qoyublar rus sektoruna. Yəni, orada uşaq rus dilində danışır. Amma təbii ki, ailədə Azərbaycan dilində danışır. Çox kəkələyənlərin bəziləri
Elə rus və ingilis dili kurslarına gedənlər və təhsili alanlar və evdə yalnız Azərbaycan dili danışanlar. 5 yaşında. Bəli, bəli, onlar qalırlar seçim arasında. Ya bunu rus dilinə qoyursansa, evdə də rus dilində danış və yaxud da Azərbaycan dilinə qoyursansa, Azərbaycan dilində də danış. Başqa dillərə qoyub evdə eyni dildə uşaq qalır dil ayrıcında. Yəni o danışa bilmir onlar. Əlbəttə ki, 5 yaşına qədər uşaq bir dildə danışmalıdır. Həmin dildə lüğət ehtiyatı zənginləşməlidir ki, uşaq fikrini ifadə eləməyə bacarsın. Ondan sonra müxtəlif dilləri öyrənə bilər. Və bu qüsura yol açan, zəmin yaradan bir səbəblərdən biri də budur. Bəli, onun üçün də telefon bağlantımızı qəbul edək, söhbətimizi davam edərik. Alo. Alo. Bəli. Axşam Suyğan mənim. Hər vaxtınız xeyir olsun. Sizin arasının Cəllabad rayonundan biz ağırdır. Buyurun, buyurun, eşidirik sizi. Bu uşağın 10 yaşı var. Aha. Bütün 3 yaşına kimi rahat danışır da bu uşaq. Aha. 3 yaşından sonra bunda kəşələmə başladı bu uşaqda. Aha. Belə arada elə təmiz danışır ki, belə dəftərə zadı, zeyn zadı elə qəşəkdir ki, belə təsadüfən bu kəşələmə bunda beləsi hallara əmələ gəlir. Aha. Siz bəs gözlərim də arada beləsi vurur. Tiklər əmələ. Şey qırpır gözlərin. Aha. Bəli, bəli, bəli. Siz nə müalicəsi elətdirmisiniz ona? Heç bir müalicə elətdirməmişik ona. Elə belə də qalı? Xeyr, elə bir iki kurs deyəsən müalicə elətdirmişik, iki kurs, 8 yaşında. Bu neçə ildə iki kurs müalicə elətdirmişsiniz? Bəli, bəli, bəli. Neçə evladınız var? O müalicə 2. 2. Özünüzün neçə yaşınız var? Cavan adam oxşayırsınız. Özüm 30 yaşım var. 30 yaşınız var. Bu neçə, iki evladınız var, hə? Bəli, bəli. Bu, böyük evladınızdır bu evladın? Bəli, bəli. İndi yaxşı, indi siz nə vaxta kimi uşağı belə saxlayacaqsınız? Bəzi uşağı bir mütəxəssis yanına gətirin. Baxın, görün onun nədən baş verib, ola bilsin, hansısa əlamətdə qorxub uşaq. Ondan sonra nəsə... Hə, buyurun, buyurun. İlham müəllim, dedi ki, zehni cəhətdən çox yaxşı inkişaf eləmiş uşaqdır. İntellektual səviyyəsi yüksək inkişaf etmiş uşaqlarda, deməli, onlar tez dil açırlar və səlis danışmağa başlayırlar. Bunların nitqi çox sərbəst olur, çox öz yaşlarından da tez, çox uzun sözləri, uzun cümlələri ifadə edə bilirlər. Və artikulasiya aparatı da hələ 4 yaşına qədər tam formalaşmayıb, möhkəmlənməyib. Səs tələffüs aparatı formalaşmadığı üçün uzun sözləri, uzun cümlələri, yəni tələffüs üçün çətin olan materialları tələffüs elədikcə nitq mexanizmləri yorulur. Bu da birbaşa sinir sisteminin fəaliyyətini pozur. Baxam, üzr istəyirəm, mən Cəllabaddan deyəsən zəyvir, rayondan zəyvir, onu xəttə saxlamayaq. Sualınız varsa deyin, onu sağollaşaq, ondan sonra. Hə, buyurun. Dəyəm, mənim sizə söz deyim. Bunu uşağa evi iki kurs müalicə getdi. Ondan sonra bu uşaq evi bir balada bunu kəşələşməlidir, belə də gücləndi. Ona görə mən qorxdum da o müalicəni kəstim mən. Diqqət elədinizmi? Hansı fəsildə güclənmişdi? Payız və yaz başlarında kəşələmə güclənir. Və kəkələmə residivli bir şeydir. Yəni, hərdən görürsən ki, çox azalır, sıfıra da inir, birdən də başlayır şiddətlənməyə. Aha. Bəli, tot, tot. Sizin başqa sualınız varmı? Xeyr, xeyr, olmaz. Siz uşağınızı mütəxəssisə göstərin, birincisi. Çalışın dərmansız, davasız, baxılsın ki, nədəndir, necə yaranıb, səbəbi nədir və ondan sonra lazım bilərsək, kəkələmə mütəxəssisi artıq həkimə, neuropatologa yaza bilər, göstərə bilərsiniz. Oldu mu? Sağ olun, zənginiz üçün minnətdarım. Əsasən, bu payız və yaz fəsillərində. Payızda haradasa avqustun sonlarından, sentyabrın əvvəllərindən başlayır, oktyabrın sonlarına qədər. Bu çoxalma dövrüdür. Bir də yaz başlayır. Fevralın sonlarından başlayır, aprelə qədər. Yəni, bu, görürsünüz də, bədəndə müəyyən oyanıqlıqlar yaranır. Təbiətdə oyanıqlıq olan kimi, yazda da oyanıqlıq, qan dövranı sürətlənir, ola bilsin, qanda durulanma olur və kəkələmə artır. Bunun səbəbini hələ də araşdıran olmayıb ki, bu nəyə görə yazda, payızda artır? Bir qəribə söz dedi bu yoldaş ki, müalicə başlandı və müalicə olunan anda, müalicə gedən vaxtda uşaqda kəkələmə daha da artır. Sinir sistemi oyanıb. Bəs nədəndir o? Ola bilsin ki, buna dərmanlar düzgün təyin olunmuyor. Aha, onda üzr istəyirəm, qoy telefon zəngimizi qəbul edək, yenə də danışaq, olsunca mövzumuz budur. Alo. Alo. Bəli. Axşamınız xeyir, necə Simhan bəy? Hər vaxtınız xeyir, siz necəsiniz? Çox sağ olun, Bahar xanımı da salamlayıram. Mənim problemim özümdədir.
İngilizce'den deyim, Müslüm adım Türkçaydır. Mən adım çoxu dırnaqlarımı yiyirəm. Aha. Bəli, dırnaqlarımı. Dırnaqlarınızı yiyirsiniz? Bəli, bəli, dırnaqlarımı yiyirəm. Yəni, ən çox da əsəbləşəndə yiyirəm. Neçə yaşınız var? 16. 16 yaşınız var. Harada yaşayırsınız? Bəli. Harada yaşayırsınız? İmişli'de. İmişli'de. Onda evet. Sizde maniküre gitmek lazım değil. Hele özünüz manikür edirsiniz. Hı? Evet. Esas ne vaxtdan başlamışsınız dırnaqlarınızı yemeye? Evet, bir il olar böyle. Yaxşı, bu bir ilde sizin ailenizde hansı hadisə baş verib ki? Ne baş verib ki sizə qarşı? Ha. Heç nə, elə nəsə deyirəm ki, yani, yeyirəm, yani, bir işə gedəndə elə bir əlim ağzımda olur, yani, dırnaqlarım. Ancaq belənsiydi. Bahar xanım, sualınız var hanıma. İlham müəllim sizə bir sual verdi. Nə ilə bağlı yarandı bu? Ola bilsin ki, sizdə hansısa bir narahatçılıq baş verib. Yəni, dırnaq yemək öz başına yaramaz. Bu tikdir, biz buna tik deyirik. Və bu yani, bir müddətdən sonra da ola bilsin ki, nəsə başqa bir tiklə nəməz oluna bilər. Çünki davamlı olmaz. Bir əlac var xanım. Buyurun. Yüş yoxdur, olar, olar. Əlac deyir, ola bilər. Əlbəttə ki, var. Olar, olar, olar. Ama sizin iradeniz de biraz güçlü olmalıdır ki, onu bacarasınız ki, o bu artık size bir verdiş haline geçip, siz o sigaret çeken insanlar o ellerin artık o boş saxlayabilmirlər, həmişe başlayırlar o ellerin böyle aparıb getirmeye. İndi siz de dırnaqlarınızı, eğer dırnaq yemek demek, dırnaq yemek, dırnaq yemek, özür istəyirəm, lətfəsi sizden uzaq olsun. Yəni, həm gigiyenik qaydalara görə düzgün deyil, həm də ki, qız uşaqlarında bu tamamilə bu yararsız bir şeydir. Bacarın iradəniz düzgün olsun. Çox sağ olun, zənginiz üçün minnətdarıq. İndi Bahar xanım sizə cavab verəcək. Bahar xanım, əsasən, neynə yarana bilər bu xanımda? Bu üzü psixoloji bir vəziyyətdir. Aha. Hansısa, yəqin ola bilsin ki, xanım özü də bilmir, hiss eləmir. Ola bilsin, depresiya yaşayıb, ola bilsin, obsesiv kompulsiv pozundur. Yəni ki, həyəcan pozuntusu, yəni bu öz başına yaranmaz. Bunda hansısa narahatçılıq baş verir ki, bu ilə bağlı başlayıb tiklər əmələ gəlməyə. Çox adamlar da, bəzi insanlar götürürlər nəyisə, yeməzdən əvvəl onu iyiləməmiş yemirlər. Bu özü bir tikdir. Aha. Yəni, hələ də bir tik, bəzilərində göz qırpmalar. Bəzi insan, bu göz qırpmalar hərdən mən ona diqqət edirəm. Çox vaxtı travma yaşayan insanlarda, ani bir travma. Aha. Məsələn, hansısa bir qəza, avtomobil qəzasında olan, yəni ani bir travmadan sonra başlayır bunda göz qırpmalar yaranmağa. Aha. Və yaxud da ki, nəsə baxır, üzündə hansısa bir şıram var. Deməli, o, həmin anda... yaranan bir tikdir. Yəni, müxtəlif tiklər... Eləsi də var ki, üzr istəyirəm. Məsəl üçün, elə insanlar mənə də müraciət eləmişlər. Gətirilər, uşaq, məsəl üçün, yalnız bu bədəninə əlin çəkir, başlayır əlin iyiləməyə. Yaxud da paltarını əlin, başlayır əlin iyiləməyə. Bu artıq buna öyrəşir. Bu da bir tikdir də. Bu, onu narahat edirsə, deməli, biz buna deyirik obsesiya. Obsesiv kompulsiv pozuntu. Bu da beyində serotonin azalması ilə bağlı yaranan bir narahatçılıqdır ki, bu narahatçılığı aradan qaldırmaq mümkündür. Yəni, xanımın dediyi kimi, dırnaq yemək falan, yəni bu tiklərin hamısı aradan qaldırmaq mümkündür. Bəli. Sadəcə buna psixoterapiya lazımdır. Aha. Mən bundan sonra, mən bilirəm ki, bilirsiniz sizə bir söz deyim. Ümumiyyətlə, insanlarda, insanlar, mən deyərdim ki, Allah hər bir insanı yaradıb. Və təbii ki, biz bilirik ki, bir gün doğulan nə vaxtsa dünyasını dəyişəcək. Bu demək deyil, biz indidən gedək, qəbrimizi qazaq və oturaq ki, nə vaxtsa öləcəyik de onsuzlar. Hər bir insan yaranıb, yarandığı gündən dünyasını dəyişənə qədər çalışmalıdır, işləməlidir, yaratmalıdır və nəyəsə nail olmalıdır və özünün bir insan kimi varlığını bir daha sübut eləməlidir ki, mənəm. Mən Allah yaratdığı insanım, məndə fitri istidad var. Çünki hər bir insanda fitri istidad var. Zəngimizi qəbul edək ki, sonra danışaq. Zənglərimiz həddindən artıq çoxdur. Alo. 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 Bəli. Salam əleyküm. Salam əleyküm. İlham bəy, mənim sualım istədi. Buyurun. Mən 27 yaşım var, qorxu ilə əlaqədar zəng eləmişəm. Aha. Əsasən məndə bir ildir qorxu baş verir. Aha. Klinikalarda olmuşdur, amma mazir tapamaqdım. Və mən ondan dərmanlar əksinə olmaq hamısı. Dərmanlar əksinə göstərib hamısı?
Bəli, bəli. İndi sizə bir söz deyim. Bir il nə olub, qəza olub, ya nə olub? Qorxmuşam, küləklə qorxmuşam burada. Yəni obyektdə işlədiyim obyektdə külək. Külək olub, onun səsi. Binanın tavanı qaldırmışdı, ondan qorxmuşam. Aha. Aha. Bu bir ilə ən çox şeydə olmuşam, adı nədir? Nervatoluqdan da psixoloq yanında olmamışam. Siz hardan zəng vurursunuz? Saatlıdan. Saatlıdan? Bəli, bəli. İndi siz psixoloqa müraciət eləmişsinizmi? Yox, indi yəni, yox elə sizlə danışmaq istəyirəm. Ailəlisiniz, subaysınız? Ailəliyəm, 27 yaşım var. Prosto məndə bu elə bir haddə gətirib çıxardım ki, intihar həddinə, nə bilmək belə çox. Yox, yox, yox. Bilirsiniz sizə bir sözüm, sizdə mənim qardaşım, qorxulu heç bir şey yoxdur. Ola bilir, insanlar var ki, məsəl üçün, bir də görürsən ağacların səsinə, ağacların xışıltısı, elə vaxt olur, axşam olur və yaxud da nəsə dəhşətli bir hadisədən sonra həmən sənin vəziyyətinə düşə bilər. Əziz qardaşım, qətiyyən intihar haqqında düşünmə. Çünki evladın varmı? Bəli, bəli, iki uşaqlar elə olana görə qalmışam. Aysa o, sənin iki evladın var, özü də cavan ailəsən, onun üçün də özünü qorumalısan sən. Sən özünü qorumalısan öz evladların üçün, özünü qorumalısan sənin valideynlərin üçün, özünü qorumalısan öz cavanlığın üçün. Yəni, bu günləri sən qəsd etmək fikrinə qətiyyən düşmə. Sənin malicən var, sən xəstə deyilsən. Sadəcə sənin qorxu fobiyası yaranıb səndə. Bu qorxu fobiyanı səndən götürmək lazımdır. Çünki axşam olur, bəzən bir xışıltı, takıltı gələndə artıq onları sən özünü hiss eləyirsən. İlham bəy, üzr istəyirəm. Hə, buyurun. Məndə elə bir hal yaranıb ki, heç nədən qorxmuram da, hara olsa gedərəm, nə olsa eləyərəm, amma bir dənə külək, ağac əsəndə məndə pis hadisələr baş verir. Bəli, o küləyə qarşı. Küləyə qarşı səndə fobiya yaranıb. Səndə sadəcə öz inamını bərpa etdirmək lazımdır sənə. O inamı ki, sən bərpa etdirsən, səndə artıq bu fobiya olmayacaq. Səndə müalicə oluna bilərsən və bu xəstəlik də inşallah aradan qalxacaq. Amma yalnız... İlham bəy. Bəli. Çox həkimlərə gelmişəm, çox dərman qəbul etmişəm, hamısı əleyhmə olub. Artıq etibarım qalmayıb, dedim sizlə əlaqə saxlayın, sizlə danışmaq. Bizə etibar edin, biz çalışacaq ki, sizi dərmansız, davasız, heç nəsiz müalicə edək. İnanın, elə xəstəliklər olur ki, 3 ildən, 5 ildən dərman, dava qəbul edirlər, amma gələndə bizim çox gözəl, savadlı psixologlarımız var. Gəlirsiniz, söhbətlər əsasında bir 10-15 siyasdan sonra bir də görürsək ki, həmən şey səndə yoxdur. İnanın, mən sizə deyirəm, sizdə qorxulu bir problem deyil və sizdə aradan qaldırılacaq bu şey. Allah razı olsun. Sağ olun, sağ olun, minnətdarıq sizə, çox sağ olun. Zəylərimiz həddindən artıq çoxdur, bütün Saatlı, nə bilim, İmişli, Sabirabad, başqa-başqa rayonlardan bu günləri bu problem hamıda var. İnanın ki, mən sizə bir söz deyim, Bahar xanım, bu günləri qabaq insanlarda olan, olmayanlar indi baş qaldırıb. Bax, insanlar depresiya, stres, nə qədər ki, bax, bu internet çoxalır, olduqca problemlər də artır. Mən demirəm, bax, görürsünüz, zənglərimiz həddindən artıq çoxdur. Danışmaq, mən istəyirəm, çox gözəl bir sözlərə də toxunum, ancaq zəngimiz də var. Gəlin, bu zəngimizi də qəbul edək. Gəlin, ancaq biz tamaşaçılarımızın suallarına mütləq cavab verək ki, bizdən narazı qalan tamaşaçılarımız olmasın. Alo, deyək, alo. Alo, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun, xanım, buyurun. İlham bəy, mən sizə sualım var. Mənim oğlumun 4 yaşı var. Amma biz elədik ki, evdə nə danışırıq, onu o təkrar edir. Nə danışırsınız? Necə? Necə nə danışırsınız, onu təkrar edir? Başa düşmədim. Elədik ki, biz evdə yoldaşımla danışanda, ya kimsə nəyəsə danışanda, o içində yavaş-yavaş o sözü təkrar edir. Ya televizyon qabağında oturur, televizyonda kimlə danışır, içində təkrar edir. O nə ilə əlaqədər ola bilər? Bu dəqiqə, nə vaxtdan başlayıb bu? Elə demək olar ki, bir ildir. 4 yaşı var da. 4 yaşı var. 3 yaşından eləsinədir. Aha, bu dəqiqə Bahar xanım sizə cavab verəcək. Buyurun, Bahar xanım. Xanım, neçə yaşında deyil açıb sizin evladınız? 4 yaşı var artıq. 4 yaşı var, neçə yaşında danışmağa başlayıb? Yaş yarımından danışır, bir yaş yarımından danışır. Siz bu uşaqla ünsiyyət qurursunuzmu? Onun itkini inkişaf elətdirmək üçün nəsə eləyirsinizmi? Yəni, onun öz yaşına uyğun olaraq nağıllar, hekayələr falan, onu təkrarladırsınızmı siz ona? Aha, hər şey bilir, bütün nağıllar bilir. Yox, xanım, siz özünüz məşğul olursunuzmu onun ilə ki, bax, bunu təkrarlanmasın, onun ümumiyyətlə problemlərini həll etməyə çalışırsınızmı siz onunla?
Siz onunla paylaşırsınız ama yine de eləyir. Siz onunla ünsiyyət qurursunuz mu? Onunla onun yaşına uyğun söhbətlər aparırsınız mı? Aha, eləyirəm, eləyirəm. Gün ərzində neçə saat televizora baxırsınız uşağınız? Nə bilim, bir, ən azı bir iki saat, üç saat danışırıq. Xanım, bilirsiniz mi, uşaq danışmağı kimdən öyrənir? Böyüklərdən. Yəni, böyüklərlə ünsiyyət prosesində uşağın nitqi inkişaf edir və formalaşır. Bu öyrənir, yoxsa papuqay kimi təkrar edir. Təkrarlayır, niyə təkrarlayır? Uşaq, niyə təkrarlayır? Çünki çox vaxtı uşağı qoyurlar televizorun qabağında. Valideyn özü uşaqla çox ünsiyyət qurmur. Uşaqla göz təması yaratmır. Göz təması uşaq üçün çox vacib bir şeydir. Uşaqla göz təması... Yəni, gözü gözünə baxsın. Uşağın gözünə baxıb, onun yaşına uyğun olaraq söhbətlər eləmək lazımdır oyla. Qısa cümlələr qurmaqla, yəni uşaq niyə təkrarlayır bunu? Çünki uşaqla çox ünsiyyətə girmirlər bu insanlar. Yaşına uyğun olan nağıllar oxumurlar. Qoyurlar televizorun qabağına, uşaq da televizordan eşitdiklərin başlayacaq dodağın altına təkrarlamaq. Onu Bahar xanım, sizin bu xanıma sualınız varmı? Xeyr. Xanım, zəng vurduğunuza görə minnətdarıq, amma qulaq asın, Bahar xanım sizə efirdən izah eləyəcək. Narahat olmayın. Buyurun. Bəzən də olur ki, bu təcrübəmizdən çox görürük ki, uşaqlar gətirirlər bizim yanımıza. Ailədə uşaq ham Azərbaycanlıdır. Uşaq gəlir türk dilində danışır. Niyə türk dilində danışır? Çünki ana övladı saatlarla qoyur televizorun qabağında, türk kanallarına baxır və uşaq da ana ilə ünsiyyət eləmir. Türklərlə ünsiyyət edir, bütün günü onlarla ünsiyyət edir. Bəlkə elə ana özü də türk seriallarına baxır, uşaq da onunla bərabər. Ana ilə nə deyir, Səhrayə pəmbə deyir. Yəni, bu uşağın da təkrarlamasında səbəb budur. Düzdür, ana deyir, söhbət edirik, amma yetərincə qədər yox. Valideynlər bütün günü öz işləri ilə məşğul olur. Ata gedir işə, axşam da gələndə ya televizorun qabağında oturacaq, ya da deyəcək, mən yorğunam, ay uşaq, get sən öz otağında oyna. Analar da bütün günü işləri var, paltar yuyacaqlar, ev təmizləyəcəklər, ya da işdə olurlar. Uşağa yetərincə vaxt ayırmırlar. Yəni, onun nitqinin üzərində işləmək üçün yetərincə vaxt ayırmırlar ona. Ona görə də uşaqlarda belə bir qüsurlar meydana çıxır. Yəni, zənglərimiz həddindən artıq çoxdur. Biz son nəticəni deyək ki, yəni bunun əlacı var. Əlbəttə ki, əlacı var. Bunu əgər valideyn məşğul olarsa, dərindən uşağa vaxt ayırarsa, deməli, bu tezliklə aradan qalxa bilər. Heç olmasa, hər axşam yatmazdan əvvəl uşağa yarım saat olsa kitab oxumaq lazımdır. Və yaxud da ki, oturub süfrə arxasında oturanda uşaqla ünsiyyət yaratmaq lazımdır. Valideyn öz fikirlərini onunla paylaşmalıdır ki, uşaq da onunla. Bayaq bir xanım zəng elədi ki, qızım məndən ünsiyyətə girmir. Üzr istəyirəm, onda gəlin zəngimizə cavab verək, telefon zənginə. Ondan sonra yadınıza saxlayın ki, bu sözü davam eləyək. Alo. Axşamınız xeyir, İran məlim. Hər vaxtınız xeyir olsun. Qurban olam, sənə bir xaricin olarım, mən bilməm 40-lı vaxtından mən saxlamışam, atası görəyədir o. Onda problem var, belə din durumları zaman alınır. Xanım, bir dəqiqə. Televizorun səsini alın. Televizorun səsini alın. Televizorun səsini alın, çünki sizin səsiniz eho verir, mən başa düşmə bilmirəm nə danışırsınız. Alın, alın. 20 ildir malicə edirəm, xeyri yoxdur, qurban olam, bir ələ deyirəm. İndi deyin, görüm, nəyi malicə edirsiniz? Əvvəl xod verin, səsin vermişdiniz, biz eşidə bilmirdik. Onun üçün də... Canı yaxşıdır, belə heç. 20 ildir elə həkimlərə sökürəm, bir xeyri yoxdur. Nəyi, uşağınız? Çıxmı içəsi. Uşaq deyəndə neçə yaşı var uşağınızın? Ha, 20 ildir malicə edirəm. Malicəni də sökürəm, gənə özünə axan edir, belə... Ay xanım, kimdir? Xəstə olan kimdir? Qızım, nə, maizim. Qızınız? Xəstə olan qəzəgidir. Nəvəm üçün. Xanım, nəvəniz haradadır indi? Nəvəniz haradadır? Buradadır. Verin, dəstəyi verin ona. Televizorunda səsini alın. Alo, axşamınız xeyir. Axşamınız xeyir olsun, xanım. Buyurun, heç bir narahatçılığı yoxdur. Neçə yaşınız var? 20 yaşım var İlhan bəy. Nədir probleminiz? Sadəcə həyatdan bezmişəm, mətə bir neçə dəfə intihar belə eləmişəm. Valideynlərim tərəfindən sevgi görməmişəm. 40-lı vaxtından ana tərəfi saxlayıbdır mən. İki qardaşım var, sevgini əsasən anam onlara bağlayıbdır. İndi sizə bir söz deyim. Birincisi, neçə yaşınız oldu sizin?
20 yaşım var. 20 yaşınız var. Özüm kollec tələbəsiyim. Özünüz kollec tələbəsisiniz. Bəs mən bacım. Bir də qəbul ola bilmədim deyə evdəkilər mənə qınayır. Adın nədir? Aygün. Aygün. Gör sənin nə gözəl adın var. Aynən günün birləşməsi. İnanın mən sənə bir söz deyim. Əgər valideyn sizi sevir, ola bilməz ki, heç bir valideyn dünyaya gətirdiyi evladı sevməsin. Sadəcə onlar sevgilərin sizə izah eləməyi bacarmırlar. İlham bəy, mən hətta xəstəxanada dünyaya gəldikdə belə mən sevməyiblər onlar. Yəni orada da ata tərəfdə hiç istəmirəm, kaş ölərdim. Anam məcbur olubdu, mənim nənəmə verir. Sizə bir söz deyim. Sizi valideyniniz sevir. Laf tutalım ki, sevmir. Sizi birinci Allah sevir ki, sizi dünyaya gətirib. Və sizi sevən, sizə dəstək olan, sizin bu sevginizi başa düşən, sizi illərlə gözlədiyiniz o isti, məhəbbəti sizə verən insan rastınıza gələcək. Niyə siz özünüzə intihar eləyəsiniz ki? Aygün, sən kolleji tələbəsisən. Yox, qulaq as. Gör, nə deyirəm. Sən tələbəsən. Sən oxumuş, savadlı bir qızsan, sənin həyatın bundan belədir. Bundan belə sən həyat quracaqsan, sənin evlatlar gətirəcəksən dünyaya. Sən bacar inan, sən bacar. Səni sevən insana Allah qoysa rast gələndən sonra, sən dünyaya gətirdiyin evladlarına, sən artıq öz valideynlərindən görmədiyini sevgini verəcəksən. Səndən gözəl ana olacaq. Amma bugün sən, əgər özünə qəsd edərsənsə, sənin nə Allah bağışlayar, nə də heç kim bağışlamaz. Ən birinci günah insan özü-özünə qəsd etməkdir. Həm də başqa xəstəliklərim falan var idi deyə özümlə bağlı. Malcə olmuram, malcələr belə tam əks vermir. Nədir, nə deyirsən? Reumatizmə falan belə problemlərim var həkim nəzarətindəyəm. Onların belə xeyri yoxdur. Bir dəqiqə. Reumatizmə xəstəliyi nə xəstəliyidir ki? Reumatizma... Bilmirəm, valla, həkimlər diagnoz qoya bilmir. Xanım, sizə bir söz deyim. Aygün, mən balam, reumatizma yaşlılarda da olur, cavanda da olur, uşaqda da olur. Heç reumatizma yox demək istəmirəm. Yəni, etirə bir-iki dənə başqa həkimlər tam diagnozumu tapa bilmirlər. Bu da mənə çox narahat edir. Sizə bir söz deyim. Elə bir xəstəlik yoxdur ki, bugün Azərbaycan ümumiyyətlə dünyada tip çox gözəl inkişaf edib. Heç bir xəstəliyə, necə deyim, ola bilməz ki, ona dərman tapılmasın. Sadəcə sən inam yarad özündə. Allaha inan. Özünə inan. Bax, o... İlham mənim. Bəli. Olar mı sizdən bir xayiş edin? Buyurun. Çox yalvarıram. Buyurun. Olar mı sizinlə əlaqə yaradım? Yəni, pasiyyəndiniz olumda. Buyurun, xanım. Həməşə... Xayiş edirəm də. Amma söz ver girən ki, mən sənə bax dəstək oluram. Amma söz ver girən ki, sən heç vaxt özünə qəsd eləmək fikirə düşməyəcəksən. Söz verirəm, amma qurban olun. Söz verirsə? Söz verirsə. Odur ki... Qurban olun, mənə kömək eləyin. Oldu. Bax, 050-499-99-39 nömrəli telefona zəyin vırırsan, gəlirsən, şəxsən səni mən qəbul edəcəm, sənin nə problemlərin var, kömək edəcəm, səndə olan o psixoloji durumu düzəldəcək, sənə həyata olan eşki daha da artıracaq. Oldu ya, Aygün? Bir də nömrəni təkrar edə bilərdiniz mi, qurban? 050... 499... 050, 499, 99, 39. Amma ev nömrəsi ilə də, 012... 409, 05-29. Çox sağ olun İlham mənim, Allah razı olsun. Oldu. Özündən müğayyət ol, amma bir daha mən səndən eşitməyim ki, özünə qəsd eləmək fikrinə düşmüşsən. Özünə qəsd eləyən insana ağır olsun. Eşitdin, öpürəm səni, bağrıma basıram, mən balam. Elə şeylərdən uzaq ol, çox sağ olun zəng vurduğunuza görə. Bilirsiniz, bax, onu demək istəyirəm ki, bu günləri insanların psixoloji dəstəyə ehtiyacı var. Valla, ay insanlar, gəlin qısa olan ömrümüzü baltalamayaq. Gəlin qısa olan ömrümüzü daha da kəsməyək. Bir-birimizə ana olaq, qardaş olaq, bacı olaq, ata olaq. Nə olar, mənim balam sizin balanızı, sizin balam mənim balamdır. Gəlin əl-ələ verək.
insanlığı qoruyaq, insanlığının naminə. Gəlin bir-birimizin ömrünə ömür calıyaq, uzadaq. Çünki Allah bizi yaradıbsa, biz Allaha əmanətik. Heç vaxt özümüz özümüzə qıymamalıyıq. Ağdamdan zəngimiz var, gəlin zəngimizi qoşaq, ondan sonra yenidə söhbətimizə qoşularıq. Alo. Salam, mənə kim axşamlar xeyir. Hər vaxtınız xeyir olsun, qardaş. Xoş gəlin, xoş gördük, buyurun. Mənim 13 yaşında bir evladım var, oğlum var. Hazırda müalicə olur, müalicə götürür. Amma kikildəməsi, yəni, artır. Başa düşmədim. Kəkəliyir. Kəkəliyir? Kəkəliyir. Birdən artır, müalicə olan vaxtları biraz sakitləşir, yaxşılaşır, biraz keçir, yenə başlayır. Aha. Neçə yaşından başlayıb onda kəkəliyir? O, artıqsa 5-6 yaşından. Yaxşı. Siz indi müalicə elətdirmişsiniz. Siz onu ümumiyyətlə... İndi patolog müalicəlik. Yaxşı, neuropatolog müalicə edib. Bahar xanım kimi mütəxəssisin yanına aparmısınız mı heç? Xeyr, ona görə mən... Ay, sağ olun. Deməli, telefon zəylərini gördünüz. Və oradan da siz onun kökü lazımdır ki, bu uşaq, məsələn, yazda olub, payızda olub, sonra nədən sonra baş qaldırıb? Ən çox, laf çox olanda bu şeydə yaz payız vaxtları çox olur. Yəni, qan qaynayan vaxtları çox olur. Bəli. Onun üçün də bunun kökü tapılmalıdır. Əgər kökü tapılarsa, buyurun. Anladım. Atanın itkində sürət var. Atanın itkində sürət var. Atanın itkində sürət var. Və əlbəttə... Uşaqlar kimdən öyrənir danışmağı? Böyüklərdən öyrənirlər. Uşaqlar bilmirlər, mənim böyüyümün nitqi səlisdirmi, rəvandımı, yoxsa qüsurludurmu? Buna görə də uşaq öz nitqində də buna yol açır. Yəni, bu qüsura yol açır. Uşaq da başlayıb atası kimi sürətlə danışmağa. Yəni, normalda insan bir saniyə ərzində 5 kəlmə deməlidirsə, bunlar 25-in deməyə çalışırlar. Yəni, bir dəqiqə ərzində 120-124 kəlmə demək olar. Bunlar 160-165 kəlmə deməyə çalışırlar. Ona görə də nəfəslərindən doğru istifadə eləmədikləri üçün boğulurlar və hıçqırıqlı nitq yaranır onlarda, tutulmalar yaranır. Çünki bu insan, yer üzərindəki insanların 80-90%-dən çoxu diafragmadan nəfəs almır. Ona görə də onların ciyərlərinin tutumu çox azdır. Ciyərin tutumu azdır deyə uzun sözü, uzun kəlməni ifadə eləmək üçün hava axını çatmır və eyni zamanda diafragmadan nəfəs almayanda insanların qanı oksigeni azalır. Beynə gedən qan keyfiyyətsiz olur. Oksigen azdır, karbon çoxdur. Negativ düşüncələr də yaranır insanlarda və eyni zamanda belə bir boğulmalar, nəfəs daralır, nəfəs çatmır və başlayır yenə də o həmin sürətlə də danışmağa. Ona görə də boğulmalar yaranır, hıçqırıqlı nitq yaranır, bloklar yaranır. Həmzə xanım, siz gecə olanda çəkənmə var uğrunda, yatan vaxtları. Anlamadım. Yatanda çəkənmələr olur onda, çəkənmələr yatanda. İndi sizə bir söz deyəm. Yatanda danışmır axı. Başa düşdü. Səksənmə, səksəni. İndi sizə bir söz deyəm. Çünki burada bir efirin vasitəsilə eləyə bilmirik. Çox sağ olun. Çünki zəhirlərimiz həddindən artıq çoxdur. Aşağıda gedən telefonları görürsünüz. Yəqin ki, o telefonlar getdi. O telefonlarla əlaqə saxlayın. Bana belə mütəxəssislərlə əlaqə saxlayın. Bir qaranlıq qorxusu, otaqdan otağa tək keçmə qorxusu, tək qalma qorxusu varmı sizin övladınızda? Var. Qorxuları varmı? Bəli, bəli, qorxuları olur. Aydındır. Çox sağ olun zəng vurduğunuza görə, minnətdarıq sizə. Gedən o telefonlara baxın, məsəl üçün, yəni onun üçün də o nömrələrlə əlaqə saxlayandan sonra hamısı düzələcək inşallah. Əsas da odur ki, bu günləri insanlar bir-birinə dəstək olsalar, inanın ki, yenə deyirəm, Azərbaycanın səhiyyəsi, ümumiyyətlə dünyada tip çox gözəl inkişaf edib, qorxulu xəstəlik yoxdur, sadəcə biz hər bir problemi problem etməməliyik. Yəni, hər bir xəstəliyi problem etməməliyik. Hər bir dərdə çarə var. Allaha qurban olum ki, yaratdığı insanı istər dərmanlarla, istər sözlərlə, istərsə də Bahar xanım kimi mütəxəssislərlə, biz psixologlar kimi, yəni mütəxəssislərlə insanlarımıza dəstək olurum. Bu günləri insanların ümumiyyətlə psixologlara ehtiyacı var. Bugün insanların mənəvi bir rahatlığa ehtiyacları var. O da kimə deməlidirlər? Yəni ki, məsəl üçün, çox insanlar gəlirlər psixologun yanına, öz dərdlərini danışırlar. Məsəl üçün, insanlar var ki, hətta bu günləri kişilər, qadınlarda, bəzi qadınlarda qorxu yaranır.
xanım. Yəni hamilə qadındılar. Yəni ər ondan tələb eləyir ki, sənin oğlun olmalıdır. Amma necə öyrəsin ki, bunda qızdır. Məsəl üçün, onun üçün də bizim o tanıdığımız o ultrasəs müayinə həkimi var, Gülər İbrahimova, çox Azərbaycanın ilk ginekologiya həkimidir, çox gözəl mütəxəssisdir. Yəni o, hətta onların ərlərin çağırır, onlarla söhbət edir ki, bala, qızı da verən Allahdır, oğlu da verən Allahdır. Sən ne üçün bu hamilə qadını stresə, depresiya salırsan ki, ondan sən oğul tələb edirsən, bunu verən Allahdır. İstər oğul versin, istər qız versin, tək ki evlad versin və hər bir əzası üstündə versin. Yəni Allaha qurban olun. Bahar xanım, zəylərimiz həddindən artıq çoxdur, olduqca zəylərimiz çoxdur. Onun üçün də vaxtımıza tamamilə az qalıb. Biz istəyirik ki, sağ olaşaq, son sözünüz. Biz sizə özlərin minnətdarlığımızı bildiririk ki, verişimizə gəldiyiniz üçün. Bax, bu çiçəyi də sizə veririk, təqdim edirik. Bax, bu da ağ çiçəyimdən. Xahiş edim, ax çiçəyimdən bizə göndərilib ki, biz ax çiçəyimə öz dərin minnətdarlığımızı bildiririk. Siz də toylarınızı, nişanlarınızı, xeyir işlərinizi olanda ax çiçəyimin xidmətlərindən istifadə edin. Ax çiçəyim brenddir, ax çiçəyimin dünyada əvəzi yoxdur. Ax çiçəyimdən sizə bunu verir və mən saç düzümümə görə Buta Studiyadan stilist Qədirə öz dərin minnətdarlığımı bildirirəm. Onun da telefon nömrəsi 051-745-8721 nömrəli telefonuna zəng vurub. Öz saç düzümünüzü həməşə gözəlləşdirə bilərsiniz. Bahar xanım, minnətdarıq sizə bizim gəldiyinizə görə verilişimizə. Çox sağ olun. Sonda mən demək istəyirəm ki, kəkələmə heç kimin alın yazısı deyil. Və bu mənim qədərimdir deyib, bu qüsurla yaşamaq lazım deyil. Düzgün və axıcı danışmaq bizim köməyimizlə sizin özərinizdədir. Aha. Bahar xanım, çox sağ olun, minnətdarıq sizə. Çox sağ olun. Əziz tamaşaçılarımız, bununla da verilişimiz sona çatır. Mən sizə deyirəm ki, sağ olun, sağlıqla qalın. Amma öncə gəlin özümüzü düşünək. Bu günləri hər birimizin maddiyyatdan çox mənəviyyətə ehtiyacımız var. Mənəvi zəngin olan insan həyatda bütün nailiyyətləri əldə eləyə biləcək. Və siz də çalışın ki, öz iradənizi özünüzə tabi eləyəsiniz. Hər bir şey insanın özəlindədir. Kəkələməkdən də uzaq olmaq olar, depresiyadan da uzaq olmaq olar, stresdən də uzaq olmaq olar. Yalnız və yalnız mütəxəssislərə müraciət edin və öz iradənizi özünüzə tabi eləyin. Elə bu arzularla sizlərə sağ olun deyirəm və deyirəm ki, əziz tamaşaçılarımız hər həftənin 3-cü günü saat 22:40-da etibar edin verilişini unutmayın. Sağ olun, sağlıqla qalın. Siz bizə etibar edin.